Azərbaycan dövlət gerbinin müəllifi rəssam Füzuli Axundov hazırki gerbin hazırlanmasından danışıb. Gerbin üstündə butanın içərisində, onun sirri ondadır ki, təkcə o alov deyil. Butanın içərisində alov dilləri ilə yazılmış Allah kəlməsi var. O tamamilə 100%-dir mənim öz şəxsi ideyamdır və şəxsi istəyimdir. Hətta rəhmətli Elçi bəyə mən bunu göstərəndə o baxan kimi dedi ki, Füzuli bəy, sən burada Allah kəlməsini yazmışsan. Rəssam Azərbaycan dövlət gerbinin üzərində əks edilən alovun sirlərindən danışaraq, əslində butanın içində alov dili ilə Allah kəlməsi yazıldığını bildirib. Mən professional rəssamam, mən işlərim də olub, sərgilərim də olub xaricdə. Ancaq mən özümü şah əsərim sayıram onu. Azərbaycan gerbinin üstünə. Mən sizə bir şey deyim ki, o dövrdə, 92-ci ildə, 360 nəfərlik deputatın içərisində heç kəs bilmədi ki, orada Allah kəlməsi yazır. Mən Elçi bəyə deyəndə ki, bu gerbin əsasnaməsi olur. O əsasnamədə biz qeyd edirik də, çünki əsasnamədə hətta bir gerbin nöqtəsinin də mənası var ki, o nöqtə nədir? Ki, yazaq ki, bu Allah kəlməsidir. Dedi mənə ki, Füzuli bəy, biz əsasnaməyə yazsaq ki, bu Allah kəlməsidir. Aşağıda 360 nəfərlə sən bacarmayacaqsan. Onlar köhnə kommunistlər, səni qoymazlar ki, bunu keçirdəsən sən. Sən bilirsən, mən bilirəm, bilən biləcək ki, bu Allah kəlməsidir. Qoy əsasnaməyə bunu salmayaq. Onu da qeyd edək ki, Füzuli Axundov gerb hazırlandığı vaxtlarda onun üzərində Allah kəlməsi yazıldığını heç kəsin bilmədiyini deyir. Azərbaycan dövlət gerbinin ilk eskizini isə Gürcüstanlı rəssam Şırşavidze tərəfindən hazırlandığını bildirib. Xanlar Metiyev, Oktay Quliyev, İnteras.